Gözəl gündə, xoş gündə. Hamımıza gözəl gündə, xoş gündə arzulayıram. Bu gözəl gündə 29 ayla oturub burada. 29 ailənin gözəl bağları, hamısına gözəl gündə arzulayıram. Həyətdə hər insan yaşı yaratmaq üçün. Gözəl günlər olsun, sevinci günlər olsun, həmişə deyib günü, mermazlı olsun. Səbət burada oturup yiyib içməndən gelir misin? Səbət binmət olmadan gelir. Bu bizi Ölçəmə. Səbət səsindən gelir, bak vicdan. Səbət burada binmət olmadan gelir. Neye görə? Biz burada her bir insan her yeri yiyib içir. Orada gözəl gün damır. Əlim gündən, gözəl gündən, xoş gündən lazımdır. Allahımıza can sağlığı versin. Həqiqdə əyləndir, gözəl gündür, xoş gündür. Gözəl gündür. Həqiqdə, mən burada gündə 22 ildir qeyd olunur bu gündə. Hamımıza gözəl gündən hazırlayın, xoş gündən hazırlayın. Həm bizim bağlamızı, nəvələmiz ama can sağlığı versin. Allah olmaq, nəvə olmaq, nəvə qismət edəsin. Bala olmaq, bala qismət edəsin. Sağ ol. Bizim bu üçündə hər bir insanın öz ürəyində arzuları var. Bir arzudan arzu olur, arzudan istəyir. Çəksən bu qədər üçün bütün arzuların sağlığına. Sağ ol. Can sağ ol, öpürəm odlarım olsun. Atıvan olas, rəhmət eləsin. Sən gözəl oğlusan, həmsən. Öpürəm sizi bağrım olsun, sağ ol.